Xoş gördük bizi dəyərli dostlar, dəyərli müştərilər. Bu gözəl kompleksdə Xırdalanda kristal bir yaşayış kompleksində tam mərkəzdə qanuni otaqlı bir yeni bir mənzilimiz satışa çıxdı. Binanın park hissəsi və burada yerləşir yeraltı qarajı. Daxil olaq mənzilimizə. Daxil olduq mənzilimizin qonaq otağından sizə tanış eləyirəm. Qanuni otaq sənəd kupça, ümumi sahəsi 100 kvadrat və əsas odur ki, mənzildə itki yoxdur. Çox gözəl proyekti var. Video çəkilişində hamısını yəni daxil eləyəcəm necədir. Qonaq otağıdır, lüstrasıdır, pərdəsidir, isti sistemi kombidir. Bütün aksesuarları var kombinin. Həm də yer çəkən mənzildir mənzilimiz. Mənzildə yaşayış çox az olunubdur. Hamam otağı, sanitar qovşağı ayrı ayrılıqdadır və hamam otağı, gözəl bir hamam otağı. Birinci yataq otağından sizi tanış edeyim. Bütün otaqlar eyni ölçüdədir demək olar. Normal ölçüdə geniş yataq otaqları. Burada baxır mənzilimizin həyətinə. Dediyim kimi yer çəkən bir mənzildir mənzilimiz. Keçək yataq otağından, o biri ikinci yataq otağından sizi tanış edeyim. 2 ədəd eyvanı var mənzilimizin iki. Burada da mənzilimizin çılçırağı və pərdəsi. Ki, daxil olaq eyvan hissəsindən sizi tanış edeyim. Qəşəng burada şorabalarınızı qoymaq üçün qəşəng bir dənə şkafınız və bu həyəti, gözəl parkı və dediyim kimi orada yeraltı qarajı. Qəşəng koridoru. Bax, burada deyirdim dəyərli müştərilər, itki yoxdur. Görürsünüz, koridora üstünlük verilmir. Əsas kvadrat otaqlara üstünlük verilibdir. Sanitar qovşağı ilə sizi tanış edeyim. Burada yerləşir mənzilimizin sanitar qovşağı və gözəl, geniş, bahalı mətbəx mebeli. Burada da mətbəximiz və digər eyvanla sizi tanış edeyim. İkinci eyvanı. Gözəl ikinci eyvanı və binanın arxa hissəsinə baxır. Dediyim kimi yer çəkən bir mənzilimizdir. Qanuni otaqdır. 100 kvadratlı sənəd kupçadır, ipoteka yararlıdır. Start qiymət 149 min manatdan satışa çıxıbdır. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın. Bu günlük bu qədər, sağ olun, var olun.